أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Ha Mim Bu aydın kitaba and olsun. Biz Kur'an'ı Arapça nazil ettik ki onu anlayasınız. Şübhəsiz ki, o, yanımızdaki ana kitabdandır. O, ucadır, hikmətlə doludur. Siz həddi aşan adamlar olduğunuza görə, biz zikri sizə çatdırmaqdan vaz keçməliyik. Biz əvvəlki ümmətlərə də neçə-neçə peyğəmbərlər göndərmişdik. Onlara elə bir peyğəmbər gəlmədi ki, onu məsxəriyə qoymasınlar. Biz onlardan daha qüvvətli olanları məhv etdik. Əvvəlkilərin aqibəti ötüb keçmişdir. Əgər sən onlardan göyləri və yeri kim yaratmışdır deyə soruşsan, mütləq onları qüdrətli və bilən Allah yaratmışdır deyəcəklər. O, yeri sizin üçün beşik etdi və orada sizin üçün yollar saldı ki, bəlkə düz gedə biləsiniz. Göydən lazım olduğu qədər su endirildi. Biz onunla ölü bir diyarı dirilttik. Siz də beləcə dirildilib çıxarılacaqsınız. O, bütün canlıları və bitkiləri cüt yarattı. Mindiyiniz gəmiləri və heyvanları yarattı ki, onların belinə yaxud göyərtəsinə qalxıb yerləşdiyiniz zaman Rəbbinizin nemətini yada salıb deyəsiniz. Bunu bizə ram edən Allah pakdır, müqəddəsdir. Yoxsa bizim ona gücümüz çatmazdı. Şübhəsiz ki, biz Rəbbimizə qayıdacağıq. Müşriklər Allahın qullarından bəzisini onun bir hissəsi qəbul etdilər. Həqiqətən insan açıq aydın nankordur. Yoxsa Allah yaratdıqlarından qızları özünə götürüb, oğlanları sizin üçün seçmişdir? Onlardan birinə mərhəmətli Allaha aid etdikləri qız uşağı ilə müjdə verilsə, hirsindən üzü qapqara qaralar. Onlar ziynət içində böyüdülən və çəkişmə zamanı aydın danışa bilməyən qızlarını mı Allaha isnad edirlər? Onlar mərhəmətli Allahın qulları olan mələkləri qız hesab etdilər. Məyər onlar mələklərin yaradılışının şahidi olublar? Onların bu şahidliyi yazılacaq və buna görə cavab verməli olacaqlar. Onlar dedilər, əgər mərhəmətli Allah istəsəydi, biz onlara ibadət etməzdik. Onların bu haqda heç bir biliyi yoxdur. Onlar ancaq yalan danışarlar. Bəlkə onlara bundan əvvəl kitab vermişik, və onlar da ona istinad edirlər. Xeyr, müşriklər, biz atalarımızı bu yolda gördük və biz də onların yolunu tutub gedəcəyik deyirlər. Biz səndən əvvəl hansı bir şəhərə xəbərdarlıq edən bir peyğəmbər göndərdiksə, onun cah-calal içində yaşayan sakinləri, biz atalarımızı bu yolda gördük və biz də onların yolunu tutub gedəcəyik, dedilər. Peyğəmbər dedi, əgər sizə atalarınızın tutduğu o yoldan daha doğrusunu göstərsəm necə? Onlar dedilər, biz sizinlə göndərilənləri inkar edirik. Biz də onlardan intiqam aldıq. Bir gör, haqqı yalan sayanların aqibəti necə oldu? Bir zaman İbrahim öz atasına və qövmünə demişdi,
Mən sizin ibadət etdiklərinizdən uzağam. Yalnız məni yaradandan başqa. Şübhəsiz ki, o məni doğru yola yönəldəcəkdir. O bunu öz nəsli arasında daimi qalacaq bir kəlmə etdi ki, bəlkə doğru yola qayıtsınlar. Doğrusu, mən bunlara da, atalarına da haqq və onu bəyan edən bir elçi gələnədək dolanışıq nəsib etdim. Onlara haqq gəldikdə isə, bu sehirdir, biz ona inanmırıq, dedilər. Onlar dedilər, nə üçün bu Qur'an iki şəhərdən olan böyük bir adama nazil edilmədi? Sənin Rəbbinin mərhəmətini onlar mı bölüşdürürlər? Biz dünya həyatında onların dolanışıqlarını aralarında bölüşdürdük. Biri digərini öz yanına işçi götürsün deyə bəzilərinin dərəcələrini digərlərindən üstün etdik. Sənin Rəbbinin mərhəməti onların yığdıqlarından daha xeyirlidir. Əgər insanların kafirlik zəminində birləşmiş vahid bir ümmətə çevrilmək təhlükəsi olmasaydı, mərhəmətli Allahı inkar edənlərin evlərinin tavanlarını və çıxdıqları nərdivanları da gümüşdən edərdik. Evlərinin qapılarını və söykəndikləri taxtları da, üstəlik zinət də verərdik. Bütün bunlar sadəcə dünya həyatının keçici zövqüdür. Axirət isə sənin Rəbbinin yanında ancaq Allahdan qorxanlar üçündür. Kim mərhəmətli Allahın zikrindən üz döndərsə, biz şeytanı ona calayarıq və o da ona yoldaş olar. Şübhəsiz ki, şeytanlar onları haqq yoldan saptıracaq. Onlar isə özlərinin haqq yolda olduqlarını güman edəcəklər. Nəhayət o, huzurumuza gəldikdə yoldaşına deyər, kaş ki, mənimlə sənin aranda məşriqlə məğrib arasındakı uzaqlıq qədər məsafə olaydı. Sən nə pis yoldaş imişsən. Onlara deyilər, siz haqsızlıq etdiyinizə görə bugün əzaba şərik olmağınız sizə heç bir fayda verməz. Sən mi karlara eşitdirəcəksən? Yaxud körləri və aşkar azğınlıq içində olanları doğru yola yönəldəcəksən? Biz səni götürüb aparsaq da, yenə onlardan mütləq intiqam alacaq. Yaxud onlara vəd etdiyimizi sənə göstərəcəyik. Şübhəsiz ki, bizim onlara gücümüz çatar. Odur ki, sən özünə vəhy olunan ayələrə sarıl. Əslində, sən düz yoldasan. Doğrusu bu Qur'an sənin üçün və sənin xalqın üçün bir şərəfdir. Siz sorğu-suala tutulacaqsınız. Səndən əvvəl göndərdiyimiz elçilərdən soruş. Biz mərhəmətli Allahdan başqa ibadət ediləsi məbudlar mı icad etmişik? Biz Musanı öz dəlillərimizlə Firon və onun əyyanlarının yanına göndərdik. Musa dedi, mən aləmlərin Rəbbinin elçisiyəm. Musa dəlillərimizi onlara bəyan edən kimi, onlar buna güldülər. Bizim onlara göstərdiyimiz hər bir möcüzə əvvəlkilərdən daha da üstün idi. Biz onları əzabla yaxaladıq ki, bəlkə doğru yola qaydılar. Onlar, ey seyirbaz, sənə verdiyi əhd xatirinə Rəbbinə bizdən ötürü dua et, biz də doğru yola gələk, dedilər. Biz əzabı onlardan uzaqlaşdıran kimi sözlərindən döndülər. Firon qövmünü çağırıb dedi, ey xalqım, məyər Misir səltənəti və altından axan bu çaylar mənim deyilmi? Məyər görmürsünüzmü? Ya da mən bu aciz və az qala sözünü belə aydın başa sala bilməyən adamdan daha üstün deyiləmmi?
Ne üçün ona qızıl bilərziklər taxılmayıb və onunla birlikdə bir-birinin ardınca mələklər gəlməyib? Firon öz xalqını aldatdı. Onlar da ona itaət etdilər. Həqiqətən onlar fasik adamlar idilər. Onlar bizi qəzəbləndirdikdə onlardan intiqam alıb hamısını dənizdə batırdıq. Biz onları sonradan gələn nəsillər üçün izi tozu itirilib yox edilmiş bir millətə və ibrət alınmalı bir həqiqətə çevirdik. Məryəm oğlu örnək göstərilincə, sənin xalqın sevincdən güldü. Onlar dedilər, bizim məbudlarımız yaxşıdır, yoxsa o? Onlar bunu sənə yalnız höcət etmək üçün dedilər. Doğrusu, onlar höcətləşən adamlardır. O, yalnız və yalnız bizim nemət verdiyimiz və İsrail oğullarına nümunə etdiyimiz bir quldur. Əgər istəsəydik, yer üzündə içinizdən sizi əvəz edəcək mələklər yaradardı. Həqiqətən, İsa'nın yer üzünə enməsi saatın yaxınlaşmasının əlamətidir. Qiyamətə şəkk etməyin və mənə tabi olun. Budur düz yol. Şeytan sizi doğru yoldan döndərməsin. Şübhəsiz ki, o sizin açıq aydın düşməninizdir. İsa aydın dəlillərlə gəldiyi zaman dedi, mən sizə hikmət gətirmişəm və barəsində ziddiyyətə düşdüyünüz bəzi şeyləri izah etmək üçün gəlmişəm. Allahdan qorxun və mənə itaət edin. Həqiqətən, Allah mənim də Rəbbim, sizin də Rəbbinizdir. Elə isə ona ibadət edin. Budur düz yol. Firqələr öz aralarında ixtilafa düşdülər. Ağrılı-acılı bir günün əzabından, vay zalımların halına! Onlar özləri də hiss etmədən, o saatın qəflətən onlara gəlməsindən başqa bir şeymi gözləyirlər? O gün müttəqilərdən başqa bütün dostlar bir-birinə düşmən kəsiləcəklər. Ey qullarım, həmin gün sizə qorxu yoxdur və siz heç kədərlənməyəcəksiniz də. Siz ayələrimizə iman gətirib müsəlman olmuşsunuz. Siz də, zövcələriniz də fərəhlə cənnətə daxil olun. Onlar üçün qızıl sinilər və piyalələr dolandırılacaqdır. Orada nəfslərin istədiyi və gözlərə xoş gələn hər şey olacaqdır. Siz orada əbədi qalacaqsınız. Xeyirxah əməllərinizin nəticəsi kimi varis olduğunuz cənnət budur. Orada sizin üçün bol-bol meyvələr vardır. Onlardan yiyəcəksiniz. Şübhəsiz ki, günahkarlar əbədi olaraq cəhənnəm əzabı içində qalacaqlar. Onların əzabı yüngülləşdirilməyəcək və onlar orada naümid qalacaqlar. Biz onlara zülm etmədik, lakin onlar özləri zalim idilər. Onlar cəhənnəm gözətçisini çağırıb deyəcəklər, ey Malik, qoy Rəbbin canımızı alıb qurtarsın, o isə siz burada əbədi qalacaqsınız, deyəcək. Biz sizə haqqı təqdim etdik, lakin çoxunuz haqqı xoşlamırdı. Yoxsa müşriklər işə qəti qərar mı verdilər? Əslində, qəti qərarı biz veririk. Yoxsa onlar elə hesab edirlər ki, biz onların sirlərini və gizli danışıqlarını eşitmirik. Xeyr, yanlarında əməllərini yazan elçilərimiz vardır. De ki,
əgər mərhəmətli Allahın övladı olsaydı, ona ilk ibadət edən mən olardım. Göylərin və yerin Rəbbi, ərşin Rəbbi müqəddəsdir. Və onların ona aid etdikləri sifətlərdən uzaqdır. Onları burax, qoy vəd olunduqları günə qovuşana dək batil işlərə dalsınlar və bir müddət əylənsinlər. Göydə də məbud, yerdə də məbud yalnız odur. O müdrikdir, biləndir. Göylərin, yerin və onların arasında olan hər şeyin sahibi olan Allah nə qədər xeyrxahdır. O saat haqqında bilgi ondadır və siz onun huzuruna qaytarılacaqsınız. Müşriklərin onu qoyub yalvardıqları tanrılar şəfaət verə bilməzlər. Mənasını bilərək haqqa şəhadət verənlər isə istisnadır. Əgər onlardan özlərini kimin yaratdığını soruşsan, əlbəttə Allah deyərlər. Gör necə də haqdan döndərilirlər. Peyğəmbər dedi, ey Rəbbim, bunlar iman gətirməyən adamlardır. Onlara salam deyib vaz keç. Onlar tezliklə biləcəklər.